Ya ilahana rabbim sensin çünki biz abdiz nefsimizin tərbiyəsindən aciziz demək bizi tərbiyə edən sensin həm sensin xaliq çünki biz məxluquz yapılıyırıq həm rəzzak sensin çünki biz rızqa muhtacız əlimiz yetişmir demək bizi yapan və rızqımızı verən sensin Həm sən sən maliks, çünki biz məmnunuz, bizdən başqası bizdə təsərrüf edə bilər. Demək, malikimiz sənsin. Həm sən azizsin, izzət və azəmət sahibisin. Biz zillətimizə baxırıq, üstümüzdə bir izzət cilveləri var. Demək, sənin izzətinin aynəsiyiz. Həm sən sən qanəyymutlaq. Çünkü biz fakiriz. Fakrımızın eline yetişmediği bir gına veriliyor. Demek ki, sensin, veren sensin. Hem sen hayyı bakisin. Çünkü biz ölüyoruz. Ölmemizde ve dirilmemizde bir daimi hayat verici cilvesini görüyoruz. Hem sen bakisin. Çünkü biz fena ve zevalimizde senin devam ve bekanı görüyoruz. Hem cevap veren, atiye veren sensin. Çünkü biz, umum mevcudat, kali ve hali dinlerimizle daimi bağırıp istiyoruz. Niyaz edip yalvarıyoruz. Arzularımız yerlerine geliyor. Maksudlarımız veriliyor. Demek, bize cevap veren sensin.